Ben Rauf Süleymanlı, Kafkas Üniversitesi, Riyaziyat Üstü. Riyaziyat Üstü. Ben mevzum iktisat fakültesi şey, mevzum gayri adi yaddaş. Biz burada bakırız. Biz burada bakırız. Mesela C6, C4. Siz ürəyinizdə olan C4 deyirsiniz. Mən həmin ədədi yazıb sizə göstərəcəm ki, bu ədədi siz deyirsiniz. Yəni C4-ün altında olan rəqəmi biz göstəririk sizə. Və ikinci proqramım, yəni mövzum, riyazi proqramlaşdırmadır. Riyazi proqramlaşdırmalar MATLAB və MATLAB-dır. Bunları MATLAB proqramı ilə yer dünyanı seçmişəm. Sonra biz MATLAB-a başlamışam. MATLAB-da bir neçə animasiya vermişəm. Sonra bayraqlar çəkmişəm, Türkiyənin bayrağı, Azərbaycanın bayrağı və kub və limiti olmayan bəzi funksiyalar var ki, biz bilirik ki, niyə limiti olmur. Biz bunu vasitəsilə görə bilirik ki, niyə limiti yoxdur. Bak, kırılma nöqtələri olur burada. Buralarda kırılma nöqtələri olduğuna görə bizim limiti yoxdur. Sadəcə onu açıqlayalım.